Ay, nə gözəl, nə gözəl. Salam, xoş gördük, dəyərli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Gecənin sehrində xoş gördük sizləri. Elə gecənin sehrində Fəzail müəllimin, Fəzail Miskinlinin bu gözəl sazının səsi də elə siz dəyərli tamaşaçıları ilk öncə salamladı. Və dəyərli tamaşaçılar, artıq mən qonaqlarımı bildiniz kimdir, mən qonaqlarımı təqdim edirəm. Elə Fəzaildən başlayıram. Miskinli qrupunun rəhbəri Fəzail Miskinli, onu da deyim ki, Fəzail Miskinli Azərbaycan Mədəniyyət və İncəsənət Universitetinin dosenti, sənətşünaslıq üzrə fəlsəfə doktorudur və bizim səsi ilə doğrudan da gözəl ecazkar səsi olan Cabir Həsənov. Və mən musiqi heyətinin, qrupun, ansamblın üzvlərində musiqiçilərimizi də təqdim edirəm. Deməli, tarda Səfər Əliyev, Röyal, kamanda Kamal Natiqoğlu, klarnetdə Rəşadət Qədirov, qarmonda Bəhmən Namiqoğlu, qoşa nağarada Teymur Şirvanlı, nağarada Şirullah Dağlı, sintizatorda Nurlan Sultanov və Cabir Həsənovun öz qrupu var. Onlar bilirik ki, canlıdır, üçlükdür və kamanda Oqtay Şərifov, tarda Vüsal Qasımov. Hər biriniz xoş gəlmişsiniz, gecəniz xeyir olsun. Çox sağ olun. Və tamaşaçılar, bax, bu anda doğrudan da iki ürəkdən arzu olunan qonağım var bugün. Gecənin sehrinin qonağı var. Mənim yox. Və sizin kimi, bilirsiniz, bir yandan ecazkar səs, bir yandan o barmaqlar sazı dinləndirir, inlədir, göynədir. Yəni, tamaşaçılarımızın da demək olar ki, bir 90% saza, sözə vurğun olan insanlardır. Və bax, indi sizin bir sujet oldu bizi, siz Muğam teatrında deyəsən, Muğam mərkəzində. Bax, öncə mən bir sual verim sizə. Əvvəllər saz, təkcə saz yanında balaman olardı, balabançı və yaxud da təkcə saz olardı, Şirvan aşıqlarını çıxmaq şərti ilə. Amma indi sizdə orada ansambldə, bax, indi də qoşa nağara var, sintizator var, qarmon var, kaman var. Bu, müasirləşmə bir formasıdır, yoxsa necə? Çox sağ olun, valla, əcazə verirsiniz, mən də sizi salamlayardım, müxtəlif qardaşım salamlayardım. Çox sağ olun, qazanım. Ziyarədən bütün tamaşaçılarımızı, dünyanın müxtəlif nöqtələrində yaşayan soydaşlarımızı salamlayıram və axşamları xeyir olsun deyirəm. Yox, olan şeydir. Bir daha mən sizi salamlayıram, axşamınız xeyir olsun və bizi izləyən bütün soydaşlarımızı salamlayıram və təbii ki, düşünürəm ki, bugün çox gözəl bir gecə olacaq, gözəl bir musiqili, nəğməli bir təbii ki, bir axşam olacaq. Mən sizin sualınıza cavab vermək istəyirəm. Bilirsiniz ki, bu saz aləti elə bir alətdir ki, bu ta biniyə qədimdən, yəni neçə-neçə qərinələr, əsrlər keçib, heç vaxt bu dəyərini, öz orijinallığını itirməyib, təbii ki, klasikamızda və hər zaman birinci növbədə aşığa deyirlər, çal oxu. Heç vaxt demirlər, oxu çal. Deyil, çal, sonra oxu. Gərək əvvəlcə ifa eləyəsən, sonra oxuyasən. Və bu klasikamızda da hər zaman, aşıq hər zaman sinxron olaraq özü çalıb, özü oxuyub. Yəni, özü-özünü müşahidə edib. Və eyni zamanda bir alət olaraq, yəni milli alətimiz olaraq, xalq çalğı alətlərinin biri kimi, hər zaman ansamblda bir instrumentalist kimi yox, sadəcə olaraq bir ifaçı kimi ansamblın tərkibində olub. Və təbii ki, bizim bir neçə sənətkarlarımız, məsəl üçün, Allah can sağlı versin, İlqar İmamverdiyev, məsəl üçün, Süleyman Ələsgərovun əsərini simfonik orkestrindən ifa eləyib, yəni aşıq sayağı, aşıq varı və eyni zamanda misir və s. və ilaxır. Acaq mən belə qərara gəldim ki, mən sazı salist eləyim. Yəni, bizim xalq çalğı alətlərinin müşahiyyətindən sazı salist eləyim və aşıq mahnılarının, xalq mahnılarının müştərək olaraq bir kompozisiya şəkildə təqdim eləyək və bir daha mən yeri gəlmişəm buradan Mədəniyyət Nazirliyinə, başda Əbülfəz Məlum olmaq şərtinə və eyni zamanda Beynəlxalq Muğam Mərkəzinin rəhbəri, bizim əziz dostumuz, Respublikanın xalq artısı Murad Məlumə də dərin təşəkkürümü bildirirəm ki, belə bir şərait yaratdı, belə bir imkan yaratdı ki, hansı ki, verilişin əvvəlində o görüntünü gördünüz. Belə bir şərait yaratdı və biz həmin o kompozisiyanı, həmin o konsert proqramını Beynəlxalq Muğam Mərkəzində deməli təqdim elədik. Adını da qoyduq ki, qərinələrdən gələn sazın. Və çox möhtəşəm bir konsert alındı. Nə gözəl, nə gözəl.
təbrik edirik. Çox sağ olun, təşəkkür edirəm. Sizə uğurlar arzulayırıq. Buyurun. Şəhər xanım, mən televiziya qarşısında əyləşən bütün tamaşaçılarımızı salamlayıram, xoş gördük deyirəm və çox gözəl oldu ki, bugün bu verilişdə mən Fəzal qardaşımızla həqiqətən sözünün əsl mənasında sənətinin peşəkarı belə deyək, həqiqətən gözəl saz ifaçısı, böyük ürəyə malik bir ifaçı belə deyək, həm gözəl insan, gözəl qardaş, dost. Həm bir, yəni hər mənada mənim üçün çox xoş oldu və bir daha sizlərə də salamlayıram. Verilişi bir daha uğurlu, verilişiniz uğurlu olsun inşallah, axarlı olsun. Bugün həqiqətən gözəl bir gün olacaq, həm saz, həm muğam. İnşallah, inşallah. Elə mövzumuz da saz və muğam. Dəyərli tamaşaçılar, telefon nömrəmiz 510-38-06 nömrəli telefonla bizlərə, qonaqlarımıza canlı ürək sözlərinizi deyə bilərsiniz, canlı bağlantı qura bilərsiniz. Və mən bir şey sirr saxlayırdım. Mən deyirəm ki, bax bunu indi burada açıqlayıram və tamaşaçılarımız da özləri bilir. Siz hər ikiniz tamaşaçılarımızın xahişi ilə dəvət olunmuş insanlarsınız. Mən bugün, mən söz vermədim, mənə zəng vuran bir çox tamaşaçılara, dedim çalışaram. Çünki öncədən gərək neçə gün qabaq deyilə, bəlkə hərənin bir işi var. Amma görünür, tamaşaçılarımızın da, elə mənim də şansım gətirdi ki, siz həmin anda dəvətimi yerə salmadınız. Bir daha sizlərə təşəkkür eləyirəm. Təşəkkür eləyirəm. Və sizə təşəkkür eləyirəm. Bilirsiniz, mən çox üzr istəyirəm. Bu saat şükürlər olsun ki, bizim kanallarımız çoxdur, müxtəlif verişlər var. Yəni, reyting məsələsi var və söhbət də nədən gedir? Yəni, üzr istəyirəm ifadəmə görə, pis bir şeylə də reyting əldə eləmək olar, yaxşı bir şeylə də reyting əldə eləmək olar. Sizin bu verilişiniz elə sözün əsr mənasında Azərbaycanımızın o milli mənəvi dəyərləri ki var. Bizim sazımızdır, muğamımızdır, poeziyamızdır və eyni zamanda dəyərli sənətkarları, eyni zamanda tanınmayan, Rişad xanım, tanınmayan, lakin onun çox yüksək istedada malik gənclərimiz var ki, onları təbliğ edirsiniz. Əslində, siz böyük bir necə deyim, bir xeyrxalq bir iş görürsünüz, sözün əsl mənasında, bu tam səmimi deyirəm. Məsəl üçün, mən baxıram, saat 12 olan kimi, üzr istəyirəm ifadəmə görə, elə bil ki, məndən asılı olmayaraq, 12-də elə bil məndə haradasa müəyyən bir... Yuxum qaçır. Yuxum qaçır və düşünürəm ki, saat 12-də həftəki 5 gün. 4 gün. Daha doğrusu 4 gün. Hə, 5-i çıxartdırıram. Yox, düz deyirsiniz. Düz deyirəm də. 5 saat 1-də olduğuna görə çıxartdır. Özümüz üçün də hər zaman istər-istəməz orada müəyyən nəticələr əldə edirik. Məsəl üçün, baxmayaraq ki, bu cavan, bu gənc tanınmır, ancaq çox yüksək istedadı var, çox gözəl qabiliyyətə malikdir. Və bugün də, doğrudan da, bizim elə əslində, mən düşünürəm ki, bizim Cabirlərin hamısının səsi bağlıdır. İstər Cabir dostumuz Abdullayev, istər bizim bəzi qardaşımız Cabir. Təşəkkür edirəm ki, bugün yenə bizi dəvət eləmişsiniz. Çox sağ olun, sizin kimi gözəl bir, dəyərli bir müəllimin belə bir sənətin necə? Sənətin dərindən bilən, sənətin əsl sənətkarı olan insanla belə bir, mən başa düşmədim. Belə bir söz eşidirəmsə, mən həqiqətən qürur duyuram. Mən biraz eşitmirəm. Deyəsən, mənim qulaq mikrofonum yaxşı eşitmir. Yox, olur, texniki məsələlər olur. Və, yox, deyirlər ki, ifa, ifa olacaq, Hüseyin bəy, ifa olacaq, tələsməyin. Çünki mən, bax, bizim masanın üstündə bir gözəl tort var. Ay, maşallah, nə gözəl. Bu tortu hamımız birlikdə içəcəyik. Yiyəcəyik, yox, yiyəcəyik. Çayla içəcəyik, yiyəcəyik. İnşallah. Mən o qədər hərə bir söz deyir, deyəsəm, mənim qulaq mikrofon yaxşı eşitilmir. Mən onlar nə dediyini... Fikrim onlardadır. Və biz bu tortu, bəli, gözəl bir çayla içəcəyik. Tortu yəni çayla içəcəyik. Verilişin axırında. Əlbəttə, verilişin. Yox, indi də kəsə bilərik. İnşallah, axırında. Mən Turandan xahiş edirəm. Bax, Turan, bu tortu laf yaxından götür. Bizim Gədəbəy rayonunun, deməli... Deməli, Gədəbəy bölgəsində bizim qoy mən təbrik edeyim. Elçin bəyin bir təbriki var. Gədəbəy rayonunun Söyüklü kəndindən Kərimov Sabir
Poladoğlu'nun 61 yaşı tamam olur. Və ayın birinə keçir, ayın biri, noyabrın biri, yox, Sadir Poladoğlu, Kərimov, Sadir Poladoğlu, və amin, 61 yaşı tamam olur, 1 noyabrda bu insanın ad günüdür. O cümlədən elçinin dostu Əjdər bəy də bu təbrikə qoşulur və bizim Lider TV olaraq gecənin sehri verilişinin bütün əməkdaşları bu təbrikə qoşuluruq. Sabir müəllim, 61 yaşınız tamam olur ayın biri. Biz arzu edirik ki, sizin 101 yaşınızı qeyd etsinlər sizin əzizləriniz və bizim televiziyalara, biz insanlar, Allah hər birinizə uzun ömür, can sağlığı versin və bu tortu da onlardan bizə göndəriblər. Bax, Sabir müəllim ad günün mübarək. Bəli, bunu da göstərirlər, nə gözəl, bax. Çox gözəl bir tortu. Şəhət amcaza versəyiniz, mən də təbrik edərdim. Buyurun, əlbəttə, buyurun. Mən sizdən istəyirlər ki, bir baş xaritəylə təbrik edəsiniz. Siz də səsə səs qatın, bu təbrik bir mahnısı olacaq. Reklama amma çıxaq, reklamdan sonra. Bizim bu reklam imkan vermir ki, biz normal bir... Bizim reklamımız bitdi. Mən bəyək dedim ki, reklam olmasaydı, bu bir zarafatdır. Yəni, reklamsız mümkündür. Amma söhbətin gözəl yerində bir əzən adam istəmir ki, reklam olsun. Çünki sözü kəsmək... O da lazımdır. O da lazımdır. Və yenə də biz bir anlığa yenə qayıdaq ad gününə. Sabir müəllimin ad günüdür. Elçin bəy təbrik edir, Əjdər bəy. Biz də bu təbrik edir. Və gözəl bir... Amma mənə xahiş elədilər ki, baş taritəylə Fəzal müəllim. Əgər mümkünsə... Açıq proqram hazırlamışdıq. Baş üstə. Bizim o dəyərli, bizim ad günü olan səbəbkarımızın şərəfinə baş üstə. Ekspromt olaraq. Deyirəm, baş taritəylə. Hələ siz istəsəniz də zümzüm edin. Qoy, hələ gərək bax.
Çox sağ olun. Çox sağ olun Fəzail müəllim. Allah sizi var eləsin. Doğrudan da maşallah, maşallah. Doğrudan maşallah və burdan bütün Gədəbəy cəmaatında elə burdan gecənin sehrindən salamlayırıq. O torpağın suyundan içən, çörəyini yeyən, daşında, çınqılında gəzən, o torpaqda gəzən insanların demək olar ki, elə 99% saza bağlı, sazı sevən insanlardır. Sazı sevmək keçmişimizi, soyumuzu, kökümüzü, millətimizi sevmək. Deyir saz kimi. Deyir yasaz kimi ya da deyir dəh kimi. Mən çox üzr istəyirəm. Tamaşaçılarımız, bəlkə ola bizim yenidən bizə qoşulan tamaşaçılarımız var. Biraz ola bilsin düz anlamazlar. Çünki verilişin əvvəlində biz baş tarif ilavası ilə deməli, verilişə qədəm qoydu. İkinci dəfə təkrarlandı bu hava. Yəni, sadəcə olaraq Dirşad xanımın arzusundan istəyən və təbii ki, bizim o dəyərli insanın arzusuydu. Yəni, başqa bir proqram hazırlamışdıq. Orada, hələ ki, vaxt var da. Orada Muğam mərkəzində idi, burada canlı. Hə, fərq var. Onu tamaşaçı da gördü ki, o bir arzuydu, bir istəydi. Bu insanın doğum günüdür və çox sağ olun ki, siz bu arzunu yerinə yetirdiniz. Dəyərli tamaşaçılar, doğrudan da bax, canlı verilişin analogu yoxdur. Bəli. Səs var, istedad varsa ona zaval yox. Təbii ki. Cabir bəy. Məqamıdır, Cabir bəy. Hə? Hə. Elə istədi siz ifa eləyəndə o muğamla başlasın. Yox, həqiqətən bir elə gözəl ifa oldu ki, mən istər-istəməz istədim yerimdən bir nəsə eləyəm. Daha gördüm ki, özündən bir xəbər olaraq artıq siz mahnıya başladınız, ona görə artıq sizin üzrünüzdə döydünüz. Ona görə istəmədim. Həqiqətən, Allah var eləsin. Sağ olun. Doğrudan çox mühtəşəm bir ifa. Dirşad xanım, bu canlı efir elə bir şeydir ki, biz televiziya adamıyıq. Yəni, televiziyada da çalışmışıq, işləmişik və televiziyayla belə mütəmadi bizim əlaqələrimiz olub. Ümumiyyətcə, canlı veriliş elə bir şeydir ki, həddindən ziyada nə qədər məsuliyyətlidirsə, yadınızda saxlayın, yəni bizim cavanlarımız da bilsin, nə qədər məsuliyyətlidirsə, nə qədər ağırdırsa, bir o qədər də, təsəvvür edin, rahatdır, nə mənada rahatdır. Canlı efir elə bir şeydir ki, başladın, bəli, bitirdin. Və həm də canlı efirin bir məsələsi də var ki, canlı efirdə olan qonaq da özün məsuliyyətli hissedir. Bəli, həqiqətən elə. Çalışır ki, qüsura olmasın. Yox, qüsur olmasın. Həm də məsuliyyət, rahat nəyə görə dedim mən? Düzdür, məsuliyyət hər bir insan istər-istəməz mən bu mahnını necə ifa edəcəm? Mahnının sözləri var, onu yazar var, ona hörmətsizlik də ola bilər əgər onu layiqınca yerinə yetirilməsə. Amma insan özünə rahatlığı da var da ki, özünə inamı var ki, mən bunun öhdəsindən gələcəm. Niyə? Çünki Allahın verdiyi səsdir, istedaddır. Ona görə mən bunu layiqınca yerinə yetirəcəm. Və bugünkü qonaqlar da, həm siz, həm siz, hər ikiniz gəncsiniz, Allah sizi var eləsin. Doğrudan da sevilirsiniz, sayılırsınız. Çünki tək insan səsi ilə sevilmir. Gözəl səsi ola bilər insanın, amma mən hər dəfə misal çəkirəm, Məhəmməd Füzulinin gözəl bir sözü var. Deyir ki, hər kişinin sorma nəslim, izzətindən bəllidir. Yəni, söhbət, ürfan olanlar xidmətindən bəllidir. İnsan alim ola bilər, amma İnsanlıq başqa şeydir. Hə, ona görə səs də var, mədəniyyət də var. Bax, o, sizi bəlkə də sevdirən insanı, tək sizi yox. O, efir mədəniyyəti, səviyyə, tərbiyyə, əxlaq, bu insanları sevdirir. Dirşad xanım, sənətkarı sənətinə görə tanıyırlar, insanlığına görə, mərkəmə görə hörmət edirlər. Elə deyirlər, geyiminə görə qarşıla, ağlına görə yolasad. Cabir bəy, bugün, bax, bu dəqiqə tamaşaçılarımız sizin indi səsinizi eşitmək istəyir. Nə ifa edəcəksiniz? Mən istəyərim xalq mahnısı Qaragilə. Nə gözəl, nə gözəl. Elə isə siz və qoy, Cabir bəy hazırlaşana kimi mən deyim, siz Gədəbəyə getdiniz. Aa, niyə? Aa, niyə?
gedib gəl adam yorulur. Thank you.
Thank you.
Doğrudan da gözəl, çox gözəl ifa elədi. Şafi ilə qardaşlarımız da sağ olsun, bizim dəyərli dostlarımız da Allah onlara can sağlığı versin. Amin, amin. Allah var eləsin. Cabir, mən sizə bir söz deyim. Hətta siz təsəvvür edin, tutaq ki, ansambl də yoxdur da. Bir insan arzu edir ki, gözəl bir mahnı ifa eləsin. Cabirdir, mən demişəm, Şəmsəddindir. Yəni, mən tanıdığım muğam, gözəl səsi olan uşaqlar Babəkdir, yəni, tez-tez bizim... İlkindir, təyyardır, həmsi dostlar. Bəli, çox gözəl səslər var. Bir telefon zəngimiz var, ona cavab verək. Alo. Alo. Bəli. Salam, axşamınız xeyir, Dilşad xanım. Gecəniz xeyir, biraz səs gəlmir. Alo. Bəli, bəli, gecəniz xeyir olsun. Axşamınız xeyir olsun. Necəsiz? Qonaqlarınızı salamlayıram. Çox təşəkkür edirəm. Başda Fəzal müəllim olmaqla. Çox sağ olun. Onları salamlayıram. Farizdir, sinari teylən. Fariz Təmirov. Təmirov. Təmirov, axşamın xeyir. Nə tərsən, nə var, nə yox? Sağ olun, müəllim. Mən sizi orada görmələ çox şad oldum. Maşallı olsun. Əla verilişdir, izləyirəm. Demək olar ki, müəllim hər səhəndə yenə izləyirik. Çünki o gözəl barmaqlar bizi valih edir. Maşallah olsun, Allah onu qorusun. Gözəl insandır, gözəl müəllimdir və gözəl pedagogdur, ən yaxşı oldu. Çox sağ olun. Fariz də özü pedagogdur, bilirsiniz özü. İncəsənət Universitetini bitirib, bir neçə musiqi məktəbində çalışır və ən çox Farizdə ən çox xoşuma gələn nədir? Klassik havalarımıza daha çox üstünlük verir. Ümumiyyətcə, bilirsiniz nədərdir, Dilşad xanım, nə qədər biz müasirliyə geçsək də, nə qədər yeni müasir baxışlardan ona yanaşsaq da, ancaq mütləq klassikanı saxlamalıyıq. Bu, aşıqda da belədir, muğamda da belədir. Klassikanı saxlamalıyıq. Və yenilik də təbii ki, olmalıdır. Təbii ki, klasikamızı saxlamaq şərtindən. Bir var ki, bir şeyə yaxşı mənada yenilik eləyəsən, əlavə eləsən, bir də var yamaq vurasan. Yox, saza yenilik eləmək. Nə mənada? Saza yenilik eləmək, mən sizə deyim, bizim klasik aşıq havalarımız var, düzdür. Məsəl üçün, Aşıq Ədalət Nəsibov, Allah qəni-qəni rəhmət eləsin, bizim karfey sənətkarımızdır, bizim ustadımızdır. O yanıq kərəmində özünə məxsus modulyasiyalar elədi barmaqlarında, özünə məxsus havacatlar, özünə məxsus güllər əlavə elədi. Və yaxud da götürək Əmrah Gülməmmədovu, götürək Hüseyin Saraşlını, götürək məsəl üçün digər aşıqlarımızı, mən təbii ki, solo ifaçılardan danışırıq. Və bugün də bizim, bu sənət elə bir sənətdir ki, deməli, Dilşad xanım, muğam sənətidir, aşıq sənətidir, improvizasiya sənətidir. Məsəl üçün, bu saat bizim qardaşımız oxudu, ikinci dəfə xahiş eləsək həmin o parçanı oxusa elə oxumayacaq. Və bizim vaxtımız elə məhdudlaşıb ki, heç olmasa hərəniz bir ifa eləyəsiniz. Ona görə, bax, indiki ifanız nədir? Mən açığı biz başqa proqram hazırlamışdıq, indi bir xalq mahnısı olacaq və xalq mahnısından sonra da bizim əziz dostumuz, bizim qarmon ifaçısı Habil Şınıqlının bəstələdiyi bir Habil incisi, yəni Şınıq incisi deyilir, Şınıq incisi, onu ifa edir. Nə gözəl, sizdən sonra bir Cabir də gözəl bir mahnı ifa eləsin və vaxtımız bitir. Thank you.
Çox sağ ol, Fəzail müəllim, minnətdarım, Allah razı olsun. Mən həmişə sonda ifaçımız kim olur olsun, öncədən mən sağollaşıram ki, sonda musiqi ilə sona qalan kim oxuyursa o sağ ol desin. Necə musiqi ilə başladıq, Fəzail ilə başladıq, Cabir ilə bitirək deyirəm. Bax, belə dəyərli tamaşaçılar, bir saat göz qırpımında başa çatdı. Bizdən asılı olmayan bir şeydir, baxdı. Hə, biz sizə təşəkkür edirik. Mən sizə sağ ol deyirəm, sağ olun, Allah amanında qalın. Sabah yenidən görüşmək ümidi ilə. Elə isə sizə sağ olu, musiqi ilə, gözəl səsi ilə Cabir bəy deyəcək. Buyurun Cabir bəy.